Bir qəzet onu ölüm taciri adlandırdı və hər şey həmin gün başladı. Alfred Nobel 1833-cü ildə Stockholm şəhərində doğuldu. 1867-ci ildə o nitrogliserini daha təhlükəsiz hala gətirərək dinamiti ixtira etdi. Nobel düşünürdü ki, bu ixtira müharibələri dayandıracaq, amma əksinə dinamit müharibələrin daha dağıdıcı olmasına səbəb oldu. Bu ixtira onu Avropanın ən varlı adamlarından birinə çevirdi. Lakin 1888-ci ildə Fransada bir qəzet səhv etdi. Nobelin qardaşı Ludwig vəfat etmişdi. Amma qəzet yanlışlıqla Alfredin nekroloğunu çap etdi. Başlıq belə idi: ölüm taciri öldü. Bu sözlər Nobeli sarsıtdı. O, tarixdə belə xatırlanmaq istəmədi. 1896-cı ildə sərvətinin böyük hissəsini insanlığa fayda verənlər üçün mükafat fonduna bağışladı. Beləcə, fizika, kimya, tibb, ədəbiyyat və sülh üzrə Nobel mükafatları yaradıldı. Bəzən ən böyük dönüş özünlə üzləşəndə başlayır.